Əgər 2008-ci ildə Azərbaycan futbolunda qeydiyyatdan keçən futbolçuların sayı 1500 idisə, indi bu rəqəm 43 mindən çoxdur. Qeydiyyatdan keçən futbolçuların 3 mini qızlardır. Ümumiyyətlə, ölkədə uşaq futbolunun inkişafı üçün həm 14 yaşdan başlayaraq ayrı-ayrı yaş qruplarında milli komandalar yaradılıb, həm də liqaların sayı artırılır. Artıq bizim liqalarımız məktəbli kubokdan başlayır. Yəni 8-9 yaşlı uşaqlar mütəmadi olaraq məşq edərək və həftədə bir dəfə olaraq meydançaya çıxıb futbol oynayırlar. Təbii ki, müxtəlif ölçüdə meydançalarda, mini futbol, futzal meydançaları və böyük meydançalarda və ondan başqa U11 liqa yaradılıb, U13 liqa yaradılıb, U14, U15, U16, U17, ondan başqa kubok oyunları keçirilir, seleksiya işləri keçirilir. Bundan başqa ölkədə uşaq futbolunun inkişafı üçün dünyanın nəhəng futbol klubları ilə də müəyyən layihələr həyata keçirilir. Elxan Məmmədov deyir ki, son 6 ayda müxtəlif futbol akademiyaları ilə danışıqlar aparılır. Gələcəkdə Azərbaycanda tanınmış futbol klublarından birinin məktəbi açıla bilər. Həmin məktəbdə uşaqlar xarici futbol akademiyasından dəvət olmuş mütəxəssislərdən dərs almaq imkanı əldə edəcəklər. Son illər Azərbaycan futbol klubları da uşaq futbolunun inkişafı üçün müəyyən işlər görür. Artıq Azərbaycan futbol klubları da anlayır ki, öz futbolçularını yetişdirməklə gələcəkdə biznes qura bilər. Xüsusilə qeyd etmək istəyərdim ki, Qəbələ futbol klubu çox gözəl bir baza, uşaq akademiyası bazası yaradılır və çox sayda uşaqları dəvət edir və klubda məşq etdirirlər və sistem tətbiq edirlər futbol akademiyasında. Ondan başqa Bakı futbol klubu da eyni qaydada. Neftçinin artıq bu istiqamətdə inkişaflar var və bəzi klubların bundan bağlı irəli addımlar var. Bu da bizi sevindirir və Afan İcraiyyə Komitəsinin qərarına əsasən bütün artıq 10 klub Premier Liqada iştirak edən 10 klubu da mütləq komandalar olmalıdır və uşaq liqalarda iştirak etməlidir. Yəni U11 liqasında, U13 liqasında, U14, U15-də yəni artıq biz məcbur etmişik və qanun çərçivəsində məcbur etmişik ki, bu komandalar yaradılsın. Ölkədə uşaq futbolu ilə yanaşı qadın futbolu inkişaf etdirilir. Bunun üçün liqalar yaradılır, sadəcə Bakını deyil, regionları da əhatə edən layihələr həyata keçirilir. Nərmin Əhmədli, Elvin Hacıəliyev, Yurd Xəbər.